Moskvada baş tutmuş Putin, Əliyev və Paşinyanın görüşü artıq başlayıb. Görüşün ilk dəqiqələri mətbuat üçün açıq olub. Putin Qarabağda sülhməramlı kontingentin fəaliyyəti, sərhəd xətlərinin dəqiqləşdirilməsi, humanitar problemlərin həlli, mədəni iş sahələrinin qorunması ilə bağlı məsələlərin həll edilməsinin lazım olduğunu bildirib. O, bölgədəki iqtisadi ticarət və nəqliyyat əlaqələrinin qurulması və sərhədlərin açılmasının vacibliyini vurğulayıb. Putin hər iki liderlə qucaqlaşıb görüşüb. Əliyev ilə Paşinyan isə əllə yox, sadəcə baş hərəkətləri ilə salamlaşıblar. Hazırda görüş ictimaiyyətə qapalı şəkildə davam edir. Уважаемый Ильхам Гейдарович, уважаемый Никола Лаваевич, я очень рад приветствовать вас в Москве.